Buyurun görək. Kimler hüquq vəzifələrinin sınav cavabında iştirak etmək istəyir? Aysan, əlləri görürük. Əlləri görürük. Yaxşı. Gəlsin birinci, başdan kimləri görürəmsə onlar dedim. Şəbnəm müəllimə. Bəli, müəllimə, buyurun. Zəhmət olmasa, deyin görək, müəllimin hüquqları hansılardır? Qəşək qəşək sadalayaq. Müəllimin hüququ, müəllimə, ixtisas artırma, Sonra. sonra vicdanlı olmaq, qərəzsiz olmaq, Hüququdur, vicdanlı olmaq. o Şəxslərə vəzifədir, müəllimə. müəllimə, yox, nə danışırsınız? Olar vəzifədir. Vəzifəsi ola bilər, ey müəllim. O etik Vəzifəsi, davranış qaydaları ilə, müəllimə, siz etik bağışlayın, davranış qaydaları ilə onu qarışdırmayın. Onlar başqa şeylər, bu başqa şeylərdir. Siz nə danışırsınız? müəllimə, bağışlayın. Aha, sonra. Yaxşı. Deyin görək, müəllimin sağlam şəraitdə bir dərs keçməsi, sağlam bir şəraitdə, sağlam təhsil şəraiti olan yerdə dərs keçməsi onun Müəllimə, hüququdur yoxsa vəzifəsidir? bağışlayın. Ay sağ ol. Hüququdur. Yeni ixtisas almaq hüququdur yoxsa vəzifəsidir? Hüququdur. Yaxşı. Yeni bəs ixtisasını artırmaq hüquqdur yoxsa vəzifədir? Vəzifəsidir. Ay sağ olun. Yaxşı müəllimə, şagirdlərini fiziki və psixoloji zorakılıqlardan qorumaq hüququdur, Vəzifəsidir. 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 Bəs yaxşı, dərsdən kənar məşğələlər keçmək müəllimin hüququdur yoxsa vəzifəsi? Vəzifəsidir. Vəzifəsidir. Yaxşı. Valideynlərlə əməkdaşlıq etmək, valideynləri məktəbə cəlb etmək bu hüququdur yoxsa vəzifəsidir? Vəzifəsidir. Ay sağ ol. Yaxşı. Deyin görüm. Şagirdlərini vətənpərvər ruhda yetişdirmək, Azərbaycan Respublikasının konstitusiyasına, qanunlarına hörmət edən şəxsiyyət kimi yetişdirmək müəllimin hüququdur yoxsa vəzifəsi? Vəzifəsidir. Vəzifəsidir. Ay sağ ol. Yaxşı. Deyin görək. Seçkili vəzifələrdə tutmaq və ixtisasını artırmaq bu müəllimin hüququdur yoxsa vəzifəsidir? Hüququdur. Hüququdur, ay sağ ol. Bəs yaxşı, yeni belə deyək də texnologiyalarla tanış olmaq, yeniliklərlə tanış olmaq, ixtisasını təkmilləşdirmək bu hüququdur yoxsa vəzifəsidir? Vəzifəsidir. Vəzifəsidir, Nəydi? müəllimə. Vəzifəsidir. Vəzifəsidir, ay sağ ol. Yaxşı, mənə deyin zəhmət olmasa. Bəs şagirdlərin şərəf və ləyaqətinə hörmətlə yanaşmaq hüququdur yoxsa vəzifəsidir? Vəzifəsidir. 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 Bəli, Yadınızda saxlayın. Vəzifəsidir. vəzifəsidir. Ay yaşayın. Sonra mənə deyin zəhmət olmasa. Deməli, öz belə deyək. İndi şagirddən danışacağım. Öz yoldaşları ilə əməkdaşlıq etmək hüququdur, vəzifəsidir. Yoldaşlarıyla, məktəbdə yoldaşlarıyla əməkdaşlıq etmək onun vəzifəsidir, amma kənarda yoldaşlarının əməkdaşlıq etmək onun hüququdur. Bəli, Yəni məktəbdən kənarda. yadınızda saxlayın ki, öz yoldaşları ilə təhsildə əməkdaşlıq etmək Bəli. şagirdin nəyidir? Vəzifəsidir. Vəzifəsidir, amma təhsildə əməkdaşlıq etmək. Aydındır? Bəli, bəli. Aha, Bəli, ay müəllim. sağ ol. Yaxşı. Bəs deyin görək, Şərəf, məktəbin nizam intizam qaydalarına riayət etmək şagirdin hüququdur yoxsa vəzifəsidir? Vəzifəsidir. Vəzifəsidir. Yaxşı, sağlam həyat tərzi keçirmək şagirdin hüququdur yoxsa vəzifəsi? Vəzifəsidir. Vəzifəsidir. Bəs yaxşı, dərslərini vaxtı-vaxtında yerinə yetirmək, tapşırıqları vaxtı-vaxtında yerinə yetirmək, dərsdən Vəzifəsidir. yayınmamaq hüququdur yoxsa vəzifəsidir? Vəzifəsidir. Nəyidir? Vəzifəsidir, müəllimə. Vəzifəsidir. Bəs yaxşı, məktəbin nizam intizam qaydalarına riayət etmək hüququdur yoxsa vəzifəsidir? Vəzifəsidir. Vəzifəsidir. Bəs yaxşı, Bəli. deyin görək, olimpiadalarda iştirak etmək hüququdur yoxsa vəzifəsidir? Hüququdur. Hüququdur. Olimpiada, çünki hər şagirdi biz məcbur eləyə bilmərik ki, Məcbur gəl olimpiadada iştirak edək, düzdür?
Yaxşı. Bəli. Vətənpərvər ruhda yetişmək, yəni özü və ailəsi qarşısında öz məsuliyyətini dərk etmək hüquqdur yoxsa vəzifədir? Vəzifəsidir. Bu nə Vətən idi? vəzifəsidir də ailəsinin qarşısında özün. Bəli. Bəli. Özü və ailəsi qarşısında öz məsuliyyətini dərk etmək nəyidir? Dərk etmək. Vəzifəsidir. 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 Bəli. Yaxşı. Yaxşı. Sonra deyin zəhmət olmasa. Alo, müəllim, axşamınız xeyir. Salam müəllimə, hər vaxtınız xeyir olsun. Yaxşı. Siz hələ həmişə burada keçəsiniz. Mən də sizi Zoom-da Müəllim, mən söyləyim kartım, bu ilə qoşulun da. Biz testi Zoom-da işləyirik. Bunu Zoom-da işləmirik ki. Ha, test orada işləyir. Heç keçən dəfə mən vaxtı heç testə də girə bilmədim. Müəllim, mən hər yerə Zoom-da getdim. Götürə bildim, götürmədim. Yox, müəllim. Ha, Bir de test. bir şey xahiş edim sizden. Bak derse daxil oldunuz. Görürsünüz ki mən müəllimlərə kiminsə sual cavab edirəm. Salamlaşmadan sakitsə dərsə keçin. Zəhmət olmasa öz növbənizi gözləyin. Yaxşı mı? Çünki biz müəllimlə sual cavab edirik. Başqa müəllim daxil olur artıq. Hər aynə bir dəqiqə söhbət eləsək vaxtımız gedər. Yəni o sinifdə də var da elə qaydalar. İnşallah keçəcəyik biz onları. Sinif prosedurları var, qaydaları var. Məsələn, şagird dərsə gecikdiksə, sakitcə keçir içəri, əyləşir öz yerində və dərsə davam edir. Əgər şagird müəllimlə salamlaşsa, müəllim ona desə niyə gecikmisən, nəyə görə gecikmisən, onda dərsin vaxtından gedir. Bax, eləcə də bizim dərsimizdə də o qaydalar var. Çünki müəllimlər gəldi, sakitcə daxil olur, səsi bağlayır və dinləyirlər. Aha, yaxşı. Sonra mənə desin zəhmət olmasa riyaziyyat və biz. Kimdir burada? Riyaziyyat Sağ və biz. olun, Salam müəllimə. Zəhmət olmasa valideynin hüquqlarını deyin bizə. Mən de baxım size buradan görün bir tane testim var onu atacağım. Valideynin hüquqları müəllimə. Valideynin hüquqları. Hansılardır? müəllim. Valideynin hüquqları. Müəllimə valideyn olarak hansı hüquqlar var? Ben deyim, kim desin? Ben deyim. Siz deyin. Kimin adını çektim? Riyaziyyat ve biz kimdi burada? Ha, o baş. Aha deyin cüre. Deyin cüre. Yaxşı. Onda desin mənə Məhbubə Allahverdiyeva. Məhbubə mənə valideynin zəhmət olmasa hüquqlarını Baş desin deyin Fatıma. Akşamı sevmelime. cüre. Hər vaxtınız. Yenilik yaşına satmayan evlatların qayrımlıqda veya humanistlikte olan şəxslər Humaniste yok değil mi? üçün təhlükə. Himayesinde. Mermi Hey, himayesinde. üzr istəyirəm, mən xəstəyəm, biraz səsim Allah şəfa versin. çıxıb. Himayəsində. Sizin təlim tərbiyə müəssisəsindən seçmək, təhsil prosesinin təşkili, tədrisin keyfiyyətli, övladlarının qayyumluğunu və ya himayəsində olan şəxslərin dərsə davamiyyəti, təhsil marağı və davranış haqqında məlumat almaq, Müəllim, bax, təhsil cümləni o alan qədər qarışdırırsınız ki, bax, bu sizin üçün yaxşı hal deyil. Nəyə görə deyim müəllimə? Çünki bax, sabahlar siz müsahibə verəcəksiniz. Bax, o sizin dediyiniz cümlələr heç doğru deyil. Biz nədən danışırıq? Siz deməliydiniz ki, valideynlərin və yaxud da ki, qanun nümayəndələrin hüquqları. Bax, cümləni düzgün quraq, yaxşı? İndi valideynin hansı hüquqları var? Deyin gəlsin. Aha, buyurun müəllimə, düz hansı demedim. hüquqları? Aha. Mən bu ayaq bende ses açılmadı ne kadar elədim. Aha. Nasıl? Deyin görək müəllimə zəhmət olmasa. Müəllimə. Mən onların bəli Hansı yeni hüquqlar yetmə var? yaşını satmayan övlatlarını təlim tərbiyə Yetkinlik. müəssisəsinə seçmək. Aha. Özləri seçirlər de. Aha. Yetkinlik yaşında. Sonra. Təhsil prosesinin təşkili, tədrisin keyfiyyətli, övladlarının dərsə davamiyyəti, təhsilə marağı və davranışı haqqında məlumat almaq, Sonra. təhsil alanların hüquqlarını müdafiə etmək, təhsil müəssisəsinin Aha. idarə olmasında iştirak etmək, Aha. təhsil müəssisəsi ilə əməkdaşlıq etmək, Ay, hüququdur. sonra İstəsə maddi eləyər, könüllü yardım etmək bazaları deməli. İstəsə rəsmiləşdirmək. eləyər, istəsə eləyər, istəsə eləməz. Düzdür? Bəli. Aha, sonra. Sonra. Qanunda nəzərdə tutulmuş digər hüquqları həyata keçirmək. Ay, sadı. Qanunda nəzərdə tutulmuş digər hüquqları həyata keçirmək. Yaxşı. Sonra zəhmət olmasa deyin görüm.
Bəs övladını vətənpərvər ruhda yetişdirmək hüquqdur yoxsa vəzifədir? Vəzifədir. Ay sağ ol. Yaxşı. Övladını icbari təhsilə yönləndirmək hüquqdur yoxsa vəzifədir? Vəzifədir. Vəzifədir. Yaxşı. Övladın haqqında məlumat almaq hüquqdur yoxsa vəzifədir? Vəzifədir. Hüquqdur, hüquq. Hüquqdur. Təşəkkür edirəm. Yaxşı. Sonra Tahirə Səfərova. Tahirə müəllimə. Kim danışdısa əl işarəsini geri götürsün. Tahirə Səfərova. Tahirə müəllimə. Yaxşı. Səs açılmadı. Könül Ağayeva. Könül müəllimə. Zəhmət olmasa müəllimin vəzifələrini sadalayın. Könül müəllimə. Bəli, bəli, müəllimə. Axşamınız xeyir. Bəli, şeyin. Hər vaxtınız xeyir olsun. Müəllimə, zəhmət olmasa müəllimin vəzifələrini sadalayın. Müəllimin? Aha. Təhsil verənlərin. Bəli, bəli. Təhsil verənlərin vəzifələri. Təhsil verənlərin vəzifəsi ümumiyyətlə keyfiyyətli dərs keçmək, sonra əvvəlcədən belə başlayaq da, hamısı işıqlı otaqda, tam avadanlıqlarla təmin olunmuş otaqlarda hər bir müəllim dərs keçməlidir. Müəllimin hər hüququdur. Müəllim, bir dəqiqə cümlənizi təkrarlayın. Hər bir müəllimin deməli tam şəraitli bir rejimdə belə deyək də, şəraitdə dərs keçmək hüququ var. Müəllim, sağlam təhsil şəraitdə dərs keçmək hüququ var. Düzdür? Bunu belə deyək. Aha, sonra vəzifələri bizə məsəl üçün tutaq ki, sertifikatlaşma deyilibsə, bizim bəli, o vəzifəmizdir. Keçmək. Biz ondan keçməliyik. Sonra keyfiyyətli təhsil verməliyik şagirdlərə. Sonra interaktiv təlim metodlarından istifadə etməliyik. Sonra İKT bacarıqlarından istifadə etməliyik. İntizam qaydalarına əməl etməliyik. Şagirdlərlə, valideynlərlə etik davranış qaydaları normalarını gözləməliyik. Təhsil alanların şərəf və ləyaqətinə belə deyək də, hürmət edir. Oldu ya vəzifə oldu, hamısını qatdınız bir-birinə. O hüquq oldu ya. Müəllim, bunların hamısını mən vəzifə olaraq bilirəm ki, deməli, müəllim etik davranış qaydalarına, sizir valideynlərlə, sizir şagirdlərlə davranışında vəzifəsidir müəllimənin. Müəllim, biz hürmətlə yanaşmalıyıq. Sonra, gəlin belə deyək də, müəllimə, bax. Gəlin belə deyək. Belə. Deməli, övladı yox, müəllimdə övlad olmur. Şagirdlərin şərəf və ləyaqətinə hörmətlə yanaşmaq müəllimin vəzifəsidir. Dərsdən kənar məşğələlər keçmək müəllimin vəzifəsidir. Müəllimin vəzifəsidir, bəli. Ay sağ ol. Sonra nələr müəllimin vəzifəsidir? Sonra müasir interaktiv təlim metodlarından istifadə eləmək müəllimin vəzifəsidir. Sertifikatlaşmadan keçmək necə? Sertifikatlaşmadan keçmək müəllimin vəzifəsidir. Sonra mədəniyyətimizə, dilimizə, hüququmuza hörmətlə yanaşmaq müəllimlərin vəzifəsidir. Konstitusiyanın qanunlarına əməl etmək müəllimlərin vəzifəsidir. Yəni, bunlar bizim qarşımıza duran vəzifələrdir. Müəllimlər, bir dəqiqə üzr istəyirəm. Fevral qrupunun müəllimləri buradadır, yanvar, fevral. Hamı burada? Hə? Fevralın 5-i qrupu yox, elə biz. Bura elə fevraldan. Bəli, fevraldan da var. Mən fevraldanam. Ayşə, yanvar qrupu da burada. Müəllimlər, yanvar qrupu da burada da, düzdür. Yəbnəm müəllimə, mən buradayım. Bəli, müəllimə, mən. Müəllimənin biri yazıb ki, qoşulanmıram. Yəqin internet yoxdur onda. Hə, mən dedim, bəşə linkimizdə problem var, amma yox demiş. Mənim bu fevral qrupunun dərsiniz var elə. Hı? Bəli, müəllimə. Bu fevral qrupunda, elə fevral qrupunda. Fevral qrupunun dərsidir. Bəli, bəli. Fevralın 8-i qoşulmuşam mən sizə. Bəli, yaxşı. Sonra, bəli, bəli. Yox, müəlliməmiz dedi ki, linkə qoşulamıram, amma ona görə dedim ki, bəlkə nəsə problem var. Bəs yanvar qrupunun dərsinin harbi? Müəllimə, 9-un yarısıdır buradır, narahat olmayın. Prosto, mən əlavə etmişəm ki, o biri müəllimlər də təkrarlaya bilsin. Müəllimənin də biri yazılıb ki, qoşulanmıram, dedim, bəlkə linkimiz işləmir. Nəysə, uzatmayaq. Aha, sonra, yaxşı, nəzakət rüstəmli, nəzakət müəllimə, zəhmət olmasa şagirdin hüquqlarını deyin bizə, sonra təzə dərsə keçəcəyik. Şagirdin hüquqları, ümumiyyətlə, özü, necə deyim, dərnəklərdə, məsəl üçün, dərsdən kənarlara özü qərar verə bilər. Ki, mən məsəl üçün, o dərnəyədə iştirak edəcəm və etməyəcəm, onun hüquqlarıdır. Aha, və sonra, və onlar özü, necə deyim sizə, fikirlərin,
özünün değerli fikirlerini bildirme onun hüququdur. Sağlam hayatı ve yaşamak onun hüququdur. Ders yok, almak. Yok yok yok. Ay Mermin ne karıştırırsın? Sağlam hayatı tarzı keçirmek onun vəzifəsidir. Vəzifəsidir. Sağlam həyat tərzi keçirmək vəzifəsidir. Tapşıqlarını vaxtı-vaxtında eləmək nəyidir? Bunun vəzifəsidir. Vəzifəsidir. Yaxşı, dərsdən yayılmamaq. Nəyidir? Onun vəzifəsidir. Vəzifəsidir. Yaxşı, təhsildə öz yoldaşları ilə əməkdaşlıq etmək nəyidir? Onun vəzifəsidir. Vəzifəsidir. Yaxşı. Amma dəstən kənar, dəstən sonra onun öz hüququdur. Nə? Ki, məsələn, başqa şagirdlərinə, ha, öz hüququdur yəni. Nədir? Nə hüququdur? Yəni, başqa uşaqlarla istəsə əməkdaşlıq edə bilər, dostluq edə bilər, istəsə etməz. Onu heç qarışdırmırıq, müəllimə. Biz deyirik ki, bax, onu qarışdırmırıq. Təhsildə əməkdaşlıq etmək vəzifəsidir. Qurtardı, getdi. Bəli, bəli, bəli. Yaxşı, sağlam həyat tərzi keçirmək. Onun vəzifəsidir. Sağlam həyat tərzi keçirmək onun nəyidir? Hə, hüququdur mənim. Hüququdur, hüququdur. Ay müəllimə, vəzifəsidir. Sağlam həyat tərzi keçirmək şagirdin vəzifəsidir. Yaxşı? Aha. Bəli, yaxşı. Mən qaçırdım. Bunu bildik, bunu bildik. Əla. Sonra mənə zəhmət olmasa desin Natella Kərimova. Natella müəllimə. Mərmər, gecə unutmayın, ha, YouTube-da dərsimiz şeydir, həndəsə keçəcəyik Yaqubovdan, hazır olun qaydalara falan. Natella müəllimə. Bəli. Mərmər, zəhmət olmasa, müəllimin hüquqlarını sadalayın. Müəllimin hüquqları. Aha. Şəraitdə dərs keçmək, təhsilsiz şəraitdə məktəblərdə dərs keçmək, o hüququdur sonra. Başqa metodik dərslər vasitələrdən. Metodik vasitələrdən təmin olunmaq onun da hüququdur. Elmi dərəcəni artırmaq hüququdur. Elmi dərəcəsini artırmaq nə deməli? Mükafatlandırmaq. Mükafatlandırmaq hüququdur. Hüququdur. Aha, sonra staj keçmək, ixtisas artırmaq. Mən yeni ixtisas almaq hüququdur yoxsa vəzifəsidir? Hüququdur. Yeni ixtisas almaq hüququdur. Ay sağ ol. Yaxşı. Məktəbdə vəzifə, seçkili vəzifələrdə iştirak etmək və seçkili vəzifələrdə. O da hüququdur. O da hüququdur. Ay yaxşı. Ay sağ ol. Mənim hüquq vəzifələrdə mən elə gəlir ki, çox problemimiz qalmadı. Elə? Yox, yox müəllimə, yox. Yoxdur ki. Kəsdirəm, yoxdur, düzdür. Yoxdur, aha, aha. Ay, görün, bundan sonra nə dərsə gəlir? Hüquq vəzifədən sonra nə gəlir, müəllimlər? Etik davranış keçmiş elə? Yoxsa yox? Etik davranış keçmiş elə? Sonra gələn təlim nəticələridir, amma onu da inteqrasiya yazar da, onu keçmiş elə bilir. Təhsilin dövrə, yox, bir dəqiqə gözləyin. Təhsilin məzmunu, bir dəqiqə gözləyin. Terminlər, təhsilə aid terminlər. Bir dəqiqə müəllimə, səbirli olun. Hə, kimlər pedaqoji fəaliyyətlə məşğul ola bilməzlər? Bunlardan danışmışdıq, düzdür. Bəli, danışmışdıq. Aha, müəllimlər, indi biz gedirik sizlə təlim nəticələrinə, düzdür. Təlim nəticəsi, məzmun xətti, alt standart, əsas standart, bunlardan danışacaq. Deməli, dərs 1-1-3-dür, müəllimlər. Video qaydını da göndərəcəm, PDF-ini də göndərəcəm. Yaxşı mı? Aydındır mı, müəllimlər? Bir də bir dərsimiz tamam olur. 4 dərsdən sonra, yəni gələn dərs, mən həm köhnə dərsləri soruşacağım, həm də bu dərsi soruşacağım. Yaxşı? Biz demişdik, yaxud təzə qrup açılanda ki, biz 4 dərsdən bir təkrar. Bir də sizə ümumi sınaq göndərəcəm, 4 dərsin sınağı, görək orada nəticəniz nə olacaq. Müəllimlər, təlim nəticələri nələrdir? Bax, məzmun xətti əsasdandır, düzdür. Bunları mən YouTube-da da danışmışdım, amma onun üçün danışmışam, sizə də dərs vaxtı izah eləməliyəm. Məzmun xətti 1-1-3-dür, dərsin adı 1-1-3-dür. Deməli, məzmun xətti nədir? Məzmun xətti, məzmunun ümumiyyətlə ana hissəsidir, leitmotividir, əsas xəttidir. Yəni, anasıdır, belə deyək də. Məsələn, bax, indi aramızda kimya müəllimləri var, aramızda fizika müəllimimiz də var, Azərbaycan dil müəllimi də var. İndi, məsələn, biz riyaziyyat müəllimində bir kodu bizdə göstərir, ədədlər əməlləri, düzdür müəllimlər? Biz bir kodunu görəndə artıq bilirik ki, ədədlər əməlləri keçməliyik. Ədəd əməldə nə var? Vurma var, toplama var, çıxma var, kəsir var, düzdür müəllimlər?
bölmə var, əməllər sırası var. Deməli, biz bunları bilirik. Bir kod artıq bizə deyir ki, sən, bax, sənin keçdiyin bu məzmun xətti budur, ana budur, anası budur. Sonra gəlir ortada duran əsas standart. Müəllimlər, əsas standartı fəsil kimi başa düşə bilərsiniz, bölmə kimi. Bax, məsəl üçün, birinci bölmədə nə keçmirsiniz? Kitabda var da, metodik vəsaitdə. İkinci bölmədə nə keçmirsiniz? Yəni, əsas standartı bölmə kimi başa düşə bilərsiniz. Əsas standart əsasən dəyişir. Bax, özünüz də görürsünüz ki, bölmələr əsasən dəyişir də. Elə gündə bir bölmə keçmirsiniz ki, məsələn, 2 aydan bir, 3 aydan bir bir bölmə gəlir də, belə baxanda, 2 aya, 1 aya, düzdür müəllimlər? Ona görə də əsas standart elə bir ki, bölmə kimi başa düşəcəksin və o əsasən dəyişir. Təsəvvür edin ki, məzmun xətti anadır. Əsas standart ananın qızıdır, ananın balası. Alt standart isə nəvələrdir. Ana heç vaxt dəyişmir, hamının bir dənə anası var. Deməli, məzmun xətti heç vaxt dəyişmir. Bir kodu ömür boyu ədədəməli olaraq qalacaq. 5 kodu ömür boyu ehtimal statistika olaraq qalacaq. Düzdür müəllimlər, 4 kodu da həndəsə kimi qalır bizdə. Amma ki, bax, bu bilirsiniz nəyi göstərir bu kodlar? Heç biz birdən-birə birinci sinif şagirdlərinə, birdən-birə ehtimal nəzəri, birinci olması, məsələn, dördüncü siniflərə. Tutalım, birdən-birə ehtimal nəzəriyyəsini hamısını öyrədə bilərik bir günün içində və ya haftakı bir ilin içində. Hamısını öyrətmək olar müəllimlərə. Aranjmanından tutmuş, Bernoullisinə kimi, hamısını keçmək olar? Yox. Məzmun xəttidə onun deyir ki, deyir yavaş-yavaş, yavaş-yavaş, yavaş-yavaş. Bax, o xətt, onu, məsələn, 4-də biraz asan da olur, 5-ci sinifdə bir damcı çətinləşir, 6-da biraz çətin, yavaş-yavaş, yavaş-yavaş. Artıq 11-i qutaranda, məsələn, biz 5 kodunu qutarmış oluruq. Yəni, ehtimal statistikanın hər şeyini şagirdlərimizə öyrətmiş oluruq. Əsas standart, deməli, məzmun xətti anadır, ana heç vaxt dəyişmir. Əsas standart fəsil bölmə kimi başa düşün, alt standart da nəvələrdir. Nəvələr bilirsiniz nədir? Təsəvvür edin ki, mən riyaziyyat müəllimiyəm, hamımızda riyaziyyat dərsi keçmişik də, istəyir kimya müəllimi olsun, istəyir Azərbaycan dili. Ay müəllimlər, bizə birdən-birə kəsr dərsini keçəndə müəlliməmiz bir günə hamısını keçdi qutardı bəyəm? Yox. Hamı deyəcək ki, yox, ay arzu müəllimə. Birinci keçdi kəsir nədir, sonra kəsirin toplanmasını keçdi, sonra çıxılmasını keçdi, sonra vurma, sonra bölmə, düzdür? Bəli. Deməli, bu alt standart nəvələr onu göstərir ki, bax, menyulardır, beləcə, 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 beləcə. Metodik vəsaitdə də siz görürsünüz. Məsələn, 3-2-1 tutalım ki, ədədin hissəsinin tapılması. 3-2-2 hissəsinə görə ədədin tapılması. Yəni, bu alt standart 3-ü bir yerdə onda, bunlar bizə göstərir ki, sən bugün nə keçəcəksən, sən işin adı nədir? Məsələn, müəllim metodik vəsaitdə baxır, görür orada yazılıb 3-2-2. Düzdür? Deməli, artıq müəllim bilir ki, sabahları filan dərsi keçəcək. Məsələn, tutaq ki, ibtidai sinif müəllimi 1-2-1 görən kimi artıq o baxır ki, metodik vəsaitdə sabahları məsəl üçün deyir, amma ismin hallanmasını keçməlidir. Deməli, artıq müəllim öz strategiyasını müəyyən edə bilir, sabaha hazırlıqlı ola bilir və ona görə də yəni, bunlar hər gün icmalın yazılması ona görə də vacibdir. Bir də müəllimlər, sizə bir sual verin. Məsələn, kim cavab versin o suala? Afət Orucova. Afət müəllimə. Məsələn, siz gün ərzində icmal yazırsınız, düzdür. Orada alt standart yazırsınız. Alt standartdan təlim nəticəsi çıxarılır, düzdür. Alt standartdan. Düzdür. Alt standartdan belə deyək də, məqsəd də çıxartmaq olar əslində. Təlim nəticəsi yox, belə desək daha yaxşı olar. Deyin görək, siz bir gün ərzində neçə dənə alt standartı reallaşdıra bilərsiniz? Bir dərsdə. Neçəsini keçirə bilərsiniz? Axşamınız xeyir arzu müəllimə. 2 dənə. Maksimum 3 dənə müəllimə. Yadınızda saxlayın. Maksimum 3 dənə. Yaxşı? Maksimum 3 dənə təlim nəticəsi nə etmək olar? Reallaşdırmaq olar. Yəni, siz bir gün ərzində ancaq 3 dənəsini keçə bilərsiniz. Ən azı bir dənəsini keçməlisiniz. Ən çoxu da 3 dənə. Bax, bunu sizə müsahibədə də inşallah sual verəcəklər ki, ən çox neçə dənə təlim nəticəsini reallaşdıra bilərsiniz. Yadınızda saxlayın ki, ən çox deməli, 3 dənə dərsi biz keçə bilərik. Sizi tapşırıqdan məzmən 3 dənə. Yaxşı, indi mən sizə sual verirəm. Müəllimlər, mən dedim məzmun xətti. Əsas standart, alt standart, düzdür. Afət müəllimi, Afət Abbasova, Afət müəllimi, deyin görək, məzmun xətti nə idi? Məzmun xətti ana xətti, dəyişməzdi, leitmotivdi. Aysa, anasıdır, bəli, dəyişməzdi, məzmun xəttidir, ana hissəsidir. Bəs yaxşı müəllimi, hər kəs öz ixtisasına uyğun olaraq, deməli, o məzmun xəttini öyrənsin, gələn dəfə soruşacağım. Məsələn üçün, riyaziyyat müəllimlərinin məzmun xətti deyim də, mən sizə elə burada da öyrənəcəyik. Bax, bizimkilər budur. Birinci ədəd əməldir, ikinci cəbir funksiyadır. Bax, üçüncüsü, həndəsədir, dördü ölçmədir, beşdə ehtimal statistikadır. Bunu əzbə
statistik. Ay yaxşı. Müəllimlər, mənə deyin ki, bax alt standartda nə oldu, nəvələr oldu? Bax alt standartda bir siz başqadır necə də başa düşə bilərsiz. Elə bir ki, içinin ingredientləri. Bax məsələn biz adicə tortu görürük elə. Məzmun xətti tort. Elə tort. Aha. Əsas standart qoy olsun tortun növü. Məsələn şokoladlı tort. Düzdürmü? Bax, tortun içi var, xəmridir, nə bilim, nəyidir, qatlardır. O olur alt standart. Görürsünüzmü, alt standart bütün menyunu verir bizə. Məsələn, bax, mən tutalım ki, ehtimal dərsi keçirik elə. Birdən bir ehtimal keçməyəcək ki, alt standart bizə deyir ki, yavaş-yavaş get. Bax, ona görə də alt standart həmişə dəyişir, məzmun xətti dəyişmir. Əsas standart isə əsasən dəyişir. Onu da bölmə və fəsil kimi nəyə bilərik, başa düşə bilərik müəllimlər. Sonra, yaxşı, sizə sual verim. Rəhmət olası kənar səsləri bağlayaq. Kim var burada sual cavablar? Lətafər Ələkbərov. Kimdir? Lətafər Ələkbərov. Mən buradayım. Bəli, Şirin. Mənimcan, zəhmət olmasa mənə deyin görüm. Bax, təlim nədir? Təlim deyəndə nə başa düşürsünüz? Təlimin nəticələri olur da müəllimə. Dərsin sonu üçün təlim olur. Yox, mən növbə soruşuram. Ümumiyyətlə təlim özü nə deməkdir? Nədir təlim? Təlim deyəndə nə başa düşürsünüz? Bax bu dəqiqə siz nədəsiz? Hardasız? Təlimdə. Bax gəlin loru dildə deyək. Bax qaydada bura yazılıb ki, mənimsənilməsi nəzərdə tutulan və əvvəldən müəyyənləşdirilmiş təlim nailiyyətlərinin konkret bir səviyyəsidir. Yadınızda saxlayın ki, təlim nəticəsi odur ki, yəni mənimsənilməsi əvvəlcədən nəzərdə tutulur. Məsələn, bax, tam ki, alt standart var 3-2-1, elə. Biz artıq buradan təlim nəticəsini çıxarda bilirik ki, bax, bizim nəticəmiz nə olacaq? Bu günləri biz şagirdimizə nə öyrədəcəyik? Sonra, müəllimə, təlim müəllimin rəhbərliyi altında keçirilən pedaqoji prosesdir. Bax, bu dəqiqə mən sizə dərs keçməsəm, düzdür, hər hansı oradan bir söhbət eləsə, bu təlim sayılmayacaq. Çünki orada bilinməyəcək, müəllim kimdir, söhbət eləyən kimdir elə. Deməli, onda bu olacaq nə? Bizim bu dəqiqə ki, dərsimiz təlim nəticəsi. Bir dəqiqə, müəllimə, üzrlü sayın, qapını açın. Sonra bak təlimin də növləri var idi. Var idi sinifin sonu, dərsin sonu üçün təlim nəticəsi, ondan sonra sinifin sonu üçün təlim nəticəsi var idi. Daha sonra təhsilin sonu üçün var. Təhsil səviyyəsinin sonu üçün təlim nəticəsi var idi. Daha sonra məzmun xəttinin sonu üçün təlim nəticəsi var idi. Bax, müəllimlər, dərsin sonu üçün təlim nəticəsi nədir? Gəlin, mən sizə deyim də. Məsələn, bugün təsəllim, mən tutalım ki, vurma dərsi keçmişəm elə, vurma şagirdlərimə. Dərsin axırında vurmadan sual cavab edirəm. Məsələn, deyirəm, 5 vur 3, 7 vur 4. Deməli, sual cavab edirəm, yoxlayıram. Görüm ki, mən bu günləri, bax, bu şagirdlərimə vurma cədvəlini keçər bildimmi? Aydın oldu mu, ay müəllimlər? Dərsin sonu üçün. Yəni, sanki özünüzdə deyirsək ki, Allah, mən bu günlər, bax, mənim keçdiyim təlimin axırını oldu. Necə ki, mən sizə hər gün dərsin axırında deyirəm, ay müəllimlər, bu gün bir şey öyrənə bildikmi? Deyirsiniz, bəli. Deyirəm, müəllimlər, məndən narazı qaldınız mı? Nəyi öyrənə bilmədik? Deməli, mən yoxlayıram ki, görün mənim bu dərsimin sonunda təlim nəticəsi nə oldu? Aydın oldu? Bir də var, müəllimlər. Özə bu. Təlim nəticəsi hər fənnə aiddir. Təlim nəticəsi deyəndə təkcə riyaziyyat üçün olmur ki, təkcə kimya üçün olmur ki, təlim əgər bir şeydə təlimdən söhbət gedirsə, deməli burada müəllimin rəhbərliyi altında bir pedaqoji proses keçirib. İstəyir kimya dərs olsun, istəyir fizika. Deməli dərsin sonu üçün hər bir müəllim təlim nəticəsi keçirməlidir əslində. O necə ki, refleks eləyir deyil dərsin sonunda. Biz təlim nəticəsini yoxlamaq istəyirik orada. Sonra da var müəllimlər sinifin sonu üçün. Məsələn, ikinci sinifi bitirir, keçdiyi bütün fənlərdən sanki imtihan verir. Sanki, bax, belə düşünün də. Məsələn, beşinci sinifi bitirir bütün fənlərdən. Buna deyirlər sinifin sonu üçün.
Bir de var müəllimlər. Təhsil səviyyəsinin sonu üçün təlim nəticəsi. Bu nə deməkdir? Təhsil səviyyəsi. Məsələn, təhsil səviyyəsində yadınızda saxlayın. Ümumi təhsil səviyyələri biz demişdik, məktəbə hazırlıq, ibtidai, sonra 5-9-a nə deyirdi? Ümumi orta, sonra gəldi tam. Ümumi orta, tam. Amma yadınızda saxlayın ki, o beləcə uşaqlara, tıxıl uşaqlara təlim nəticəsi eləmirlər. O 5 yaşlılar var ya, yaz-yazmağı öyrənə. Onlara təlim nəticəsi eləmirlər. Onlar hələ balacadırlar. Təlim nəticəsi başlayır ibtidai təhsil. Yəni təhsil səviyyələri üzrə təlim nəticəsi deyiləndə ibtidai təhsildir, sonra ümumi orta təhsildir, daha sonra isə tam orta təhsildir. Yəni ay qardaş, 4-cü sinifi bitirmirsən. Gəl görüm sən bu 4-cü sinifə keçənlərin hamısını bilirsənmi? Ondan sonra səni 5-ci sinifə ötürəcəm, düzdür? Və yaxud da ki 5-dən 9-a qədər olan şagird, gəl görüm sən bu 5-dən 9-a qədər həmin o aralıqda 5-ci sinifə 9-cu sinifə qədər sənə nə keçmişik hamısını bilirsənmi? Sanki onun təlim nəticəsini yoxlayırlar. Və 9-dan 11-ə 10-11-ci sinifdə nə keçmirsən, gəl görək həmin fənlərdən hər şeyi bilirsənmi, nə dərəcədə bilirsən. Bax, buna deyirlər müəllimlər, təhsil səviyyəsinin sonu üçün təlim nəticəsi. Yaz, öyrəndik? Öyrəndik? Müəllimlər, qəşək? Bir də var, müəllimlər, məzmun xəttinin sonu üçün təlim nəticəsi. Məzmun xətti bilirsiniz nədir? Bax, məsələn, müəllimlər. Bizdə 3 kodu ölçmə gedir də deyəsən elə mi? Riyaziyyatda 3 kodu bizdə deməli gedir. Yox, 4 kodu ölçmə. Riyaziyyatda 4 kodu ölçmə nə? 4 kodu ölçmədir. Bax ümumiyyətlə ölçmə. Ölçməyə aid deməli nə keçmişəmsə hamısından sual verə bilərəm. Nə keçmişəmsə dəxli yoxdur şagird sensiz oxuyur, nədir? Deməli məzmun xəttinin sonu üçün təlim nəticəsi odur ki, məsələn Arzu müəllimə həndəsə Həndəsə kodumuz nədir bizdə? 3-dür, elə? 3. O zaman deyir, mən 3 koduna aid, həndəsəyə aid hər növdə sual verə bilərəm. Yəni, mən bu kodu bitirmişəmsə, bu koda aid istənilən növdə sizə sual verə bilərəm. Aydındır mı, müəllimlər? Yes? Bəli. Ay, sağ olun. Yəni, bu koda uyğun. Deməli, onda müəllimlər, təlim nəticələrimiz, gəlin sual cavab eləyək, biraz da yaddaşda daha qəşəy qalsın. Xatirə Əliyevə, Xatirə müəllimə, zəhmət olmasa deyin görək, təlim nəticələrinin hansı növləri var idi? Dərsin sonu üçün. Sinfin sonu üçün təlim nəticəsi. Fəslin sonu üçün təlim nəticəsi, bir də məzmun xəttinin sonu üçün təlim nəticəsi. Mənim təhsilin sonu üçün yox, təhsil səviyyəsinin sonu üçün təlim nəticəsi. Yaxşı? Aha, təhsil səviyyəsinin sonu üçün. Əla. Fəslin sonu. Yaxşı, müəllimə, deməli, bəs yaxşı, biz dedik burada, məsələn, təlim nəticələrində alt standartın, belə deyək də, funksiyaları var idi. Alt standartın funksiyaları hansı idi? Davamlılığı təmin edirdi, etibarlığı təmin edirdi, ondan sonra strategiyanın düzgün seçilməsində dəstək olurdu, inteqrativliyi təmin edirdi. Bu onun funksiyaları idi. Bəs yaxşı, ay müəllimlər, bax, mən deyirəm davamlılıq, düzdür. Davamlılıq nədir, müəllimlər? Nə demək istəyir? Deyir, davamlılığı təmin. Bu, bilirsiniz nə deməkdir? Yəni, Arzu müəllimə birdən-birə bütün kəsirlərə aid hər şeyi keçə bilməz. Arzu müəllimə, bu düşünməlidir ki, bu 5-ci siniflərə dərs deyir. Uşaqlar böyüyəcəklər, 6-cı sinifdə bir damcı çətin keçəcək. Sonra bir damcı çətin, sonra bir damcı çətin. Deməli, nə elədir bu? Davam elədi. Yəni, birdən-birə mövzu qırılmadı ki, adicə bax, Azərbaycan dil müəllimləri isim dərsini keçir elə. Başlayır, nə edir? Yavaş-yavaş, keçə-keçə gedir. Düzdür müəllimlər? Burada nə oldu? Davamlılığı təmin elədi. Aydın oldu mu? Sonra gəlir müəllimlər, deməli, etibarlığı təmin edir. Yəni, etibarlı zəmin yaradır. Yəni, verilən o belə deyək də, o mövzular bir-biri ilə qarşılıqlı əlaqəli olur. Etibarlılıq təmin edir. Sonra, məsələn, var, deməli, nə var orada? İnteqrativliyi təmin edir. İnteqrativlik nədir? Mən sizə danışmışdım. Əlaqələndirmədir. İnteqrasiya etməkdir. Onun da növləri var. Fənlər arası inteqrasiya. Fənnin daxilində inteqrasiya və fənnin üstü inteqrasiya. Fənlər arası adından da bəllidir ki, bu iki fənnin arasında gedir. Məsələn, fizika müəllimi sürət məsələlərini keçəndə riyaziyyatla əlaqələndirə bilər. Deyər ki, aşağılar, bu az gedən yol tapanda
sürəti zamana vururlar. Düzdürmə? Deməli, vəziyyətini əlaqələndirməkdir. Sonra bölmə elmlər fən daxili inteqrasiya. Fən daxili də adından da bəllidir ki, bir fənnin daxilində olan inteqrasiyadır. Yəni, belə deyək də, məsələn, riyaziyyatla riyaziyyat inteqrasiya edirəm. Kimya müəllimiyəmsə, kimya ilə kimyanı. Fən daxili inteqrasiyanında müəllimlər növləri var, üfüq inteqrasiya var, bir də və şagir. Üfüq deyəndə bax, günəşin şuaları dümdüz gəlmir. Deməli, üfüq inteqrasiyada dümdüz gedir. Bu nə deməkdir? Yəni, 6-da oxuyan şagirdimə ancaq 6-cı sinifdən suallar verə bilərəm. 7-də oxuyan şagirdimə ancaq 7-ci sinifdən suallar verə bilərəm. Buna deyirlər nə? Üfüq inteqrasiya. Bəs şaguli nədir? Şaguli çarpaz. Yəni, 9-da oxuyan şagirdimə 8-ci sinifdə keçdiyimdən sual verə bilərəm. 6-cı sinifdə keçdiyimdən sual verə bilərəm. Aydındırmı, müəllimlər? Bax, şaguli inteqrasiya odur, üfüqi isə düz xəttdir. İndi mən sizə onsuz da sual verəcəm, situasiya düzəldəcəm, siz mənə cavab verəcəksiniz. Yaxşı, deyin görə, bax, şaguli üfüqini deyin. Bir də var, fənn üstü inteqrasiya. Fənn üstü inteqrasiya odur ki, həyatla əlaqələndirmədir. Məsələn, məktəbdə mənə nəsə öyrədirlər, gəlib onu evdə tətbiq edirəmsə, bu olacaq nə? Fənn üstü inteqrasiya. Məsələn, məktəbdə müəllimim mənə kublar dərsini veribdi. Kubları öyrənmişəm, məsələn, fəza fiqurlarını öyrənmişəm. Gəlirəm evdə, baxıram ki, anamın ətir qabısı düzbucaqlı paralelepiped oxşayır, onun tez qırağlarını düzəldirəm, deyirəm ki, bu düzbucaqlı paralelepipeddir. Gəlirəm, görürəm ki, su bakalı silindr formasındadır. Düzdürmü? Deyirəm ki, bu silindra oxşuyur. Deməli, nə edirəm? Orada öyrədilənlər gəlib evdə tətbiq edirəm və başlayıram onları kartondan, kağızdan, nəsə həmin fiqurları düzəldirəm, evdəki əşyaları da onu oxşadıram. Deməli, nə baş verir? Fənn üstü inteqrasiya. Yəni, məktəbdə öyrəndiyi və həyatında tətbiq edirsən. Və yaxud ki, məktəbdə sahə dərsi keçirsən, gəlirsən, metrəni götürürsən, evin sahəsini ölçürsən, deməli, artıq sən öyrəndiyi gəlib evdə tətbiq edirsən. Olacaq nə bu? Fənn üstü inteqrasiya. Aydın oldu, ay müəllimlər? Aydındı mı? Bəli. İndi sağlayıram. İndi özümdən situasiya quracam, siz mənə deyəcəksiniz. Deməli, kimya müəllimisi 9-cu sinif şagirdlərinə dərs keçən zaman onlara 8-ci sinifdən də suallar verir. Yəni, 8-ci sinifdə keçdiyi mövzulardan sual cavab edir. Deyin görək, müəllimə bu zaman inteqrasiyanın hansı növünə müraciət edir? Fən daxilinin şagulisi. Düzdür? Aysa. Bəs yaxşı, desəydim ki, Arzu müəllimə, mən bir nəfərin adını çəkəcəm burada, çünki çox adamın adını çəkəndə hamı səslər atsa, səslər qarışa bilər. Bəs yaxşı, desəm ki, Arzu müəllimə 8-ci sinifdə oxuyan şagirdinə sentyabr ayında keçdiyi bir dərsdən sual verir. Mənə desin bu suala cavabı Rıza Azəri. Rıza Azəri kimdir? Rıza Azəri. Hansıdır? Aysa, şərhlər də yaza bilərsiniz. Baxın, mən şərhlər görürəm. Natella müəllimə, bəli, düz dedi. Üfüq inteqrasiyaydı. Nəyə görə? Çünki 8-ci sinifdə mən sentyabrda keçdiyim şey, o deməkdir ki, mən bir il ərzində keçdiyim bir şeydən sual verirəmsə, deməli, burada nə baş verirdi müəllimlər? Üfüq inteqrasiya. Bəli, üfüq inteqrasiya baş verirdi. Ay, yaşayın. Yaxşı. Sonra, zəhmət olmasa, mənə deyin görüm. Aha. Mənə deyin görüm, bunları dedik. Bəs indi mənə sadalasın Səkinə Salahova. Səkinə müəllimə, zəhmət olmasa təlim nəticələrini bizə deyin görək. Deyin görək. Səkinə müəllimə, təlim nəticələri hansı var idi? Yavaş-yavaş öyrənəcəksin, narahat olmayın, deyin. Salam müəllimə. Tamam. Hansılar idi? Müəllimə, deyim mən. Deyim müəllimə. Bir nəfər deyilsin. Kim deyə bilər? Aha, deyim. Dərsin sonu üçün təlim nəticəsi, sinifin sonu üçün təlim nəticəsi, təhsil səviyyəsinin sonu üçün təlim nəticəsi, bir Aysa, məzmun xəttinin sonu üçün təlim nəticəsi. Aha, burada sonra keçək sual, başqa sual cavabımıza. Deməli, Rasimə Əliyeva, Rasimə müəllimə, zəhmət olmasa alt standartın funksiyalarını sadalayın. Rasimə müəllimə.
alt standartın hansı funksiyaları vardı? Etibarlığı təmin edirdi. Sonra etibarlığı salam elmə. Etibarlığı təmin etmə, davamlılığı təmin etmə, sonra İnteqrativliyi təmin edirdi, strateji müəyyən edirdi, düzdür? Aha, bəli, bəli. İnteraktivlik deyil, inteqrasiya yaradır. Əslində etibarlı zəmin yaradır sözüdür. Sadəcə biz deyirik, etibarlığı təmin edir. Tez bazar olsun, onunsa tapacaq onu testdə. Düzdür? Davamlığı təmin edir, inteqrativliyi təmin edir. Aydındır mı? Bəli, bəli. Aha, yaxşı, ala. Qəşək, müəllimə, mənə zəhmət olmasa təlim nəticəsinin növlərində deyil. Gidəyin qəşək testlər işləməyə. Təlim nəticəsinin növləri hansılardır? Təlim nəticəsi, məzmun xətti üçün təlim nəticəsi, sonra filfil sonu üçün, dərsin sonu üçün, filfil sonu üçün, ilin sonu üçün, dərsin sonu üçün. Aha. Aha. Yaxşı. Məlumə, niyə belə qurulur, görürsən? Məlumə, bizdə də ki, kim zəhmət olmasa deyin görək, deməli, Rasimə müəllimədir də deyəsən danışan. Rasimə müəllimə, zəhmət olmasa indi bizə açıqlama verin. Məzmun xəttinin sonu üçün nə idi? Nə idi? Məzmun xəttinin sonu üçün. Hədin məzmun xəttinin sonu üçün təlim nəticəsi nə baş? Yəni məlumə, yəni o belə şey məsələn, ölçmələrdən deyirsə, ölçmələr ana xəttə kimi götürülür də ölçməyə aid bütün suallar verilir. O mənada. Ay, yəni, bütün sınıfları görürüz. Bəli, bəli. Yəni, artıq onu bitirmiş isə o mövzudan hər cür, hər tipdə nəyə bilərik? Suallar veriləcək. Aysa, müəllimə, bəs dərsin sonu üçün təlim nəticəsi nədir? Yəni, bu dərs məsələn nə keçmiş isə 10 sual cavab olacaq. Mən başa düşdüm. Aysa, yəni dərsin axırında nə keçmişəmsə 10 sual cavab olacaq. Aysa, bəli. Aha. Məsələn, kəsirlərin toplanmasını keçmişəmsə 10 sual cavabını verirəm. Kinevda Aysan, əslində fikir verirsiniz, təlim nəticələri dərsi çox da çətin deyil. Sadədə dərk edin. Məzmun xətti anadır, analarımız dəyişməz, hamının bir dənə anası var. Əsas standartın təhsil bölmə kimi baxırıq, ananın qızı kimi baxırıq, düzdür, ananın övladı. Ama sən nəvələr kimi? Nəvələr isə görürsünüzmü, en qədərdir. Nəvələr dəyişir, nəvə 1, nəvə 2, nəvə 3, düzdür mü? Bu da oldu bizim nəyimiz? Məzmun xətti, əsas standart və alt standartımız. Alt standartında funksiyalarını dedik, etibarlığı təmin, yəni etibarlı zəmin yaradır, davamlılığı təmin edir, inteqrativliyi təmin edir. Razısınızmı? Ay sağ ol. Aha, terminallaşdırıq. Yox, çətin deyil. Mənimlər, əslində çətin deyil. Bir neçə dəfə də təkrar edəcəyik. İmtahana az qalmış, daha çox təkrar edəcəyik. Onda siz görəcəksiniz ki, aa, bu nə qəşəng. Yəni, biz o boyda riyaziyyatı asanlaşdırmış insanlarıq, düzdür. Kurikulum bizim üçün nə ola bilər ki? Hə, müəllimə? Yəni, müəllimə, səhifə neçə dəqiq dərs olaraq? Necə? Kitabda. Dərs olaraq səhifə. Müəllimə, dəqiq dərs sualımızı da verir. Səhifə neçə dəqiq kitabdan? Aha, səhifə 12 müəllimə. Aha, deməli, keçdik. İndi müəllimlər, bugünkü dərsimiz bax bu təlim nəticəsi idi. Məzmun xətti, əsas standart, alt standart. Bunlardan danışdıq. İnteqrasiya növlərindən danışdıq. Düzdür mü? İnteqrasiya növlərindən danışdıq. Aha, yaxşı. Sonra Dilara Səlimova. Dilara müəllimə zəhmət olmasa alt standartın funksiyalarını sadalayın. Dilara müəllimə. Bəli. Müəllimə, zəhmət olmasa alt standartın funksiyalarını sadalayın bizə. Alt standartın funksiyaları. Aha. Faktor. O fən daxili, fən üstü olar, Arzu Məlməş. Yo. Məlmə, funksiyaları. Alt standartın funksiyaları inteqrasivliyi təmin edir, davamlılığı təmin edir. Düzdür mü? Strategiyanın müəyyən olunmasını təmin edir. Razısınız? Bəli. İnteraktivliyi təmin edir, davamlılığı təmin edir, düz deyirsiniz. Təlim strategiyanın seçilməsində. Bəli, etibarlı zəmin yaradır. Bəli. O bilirsiniz nədir? Təlim strategiyasının seçilməsidir. Yəni bax mən axşam görürəm ki, metodik vəsaitimdə tam ki 3-2-2 yazılıb. Aa, bilirəm ki, bu mən sabah hansı strategiya ilə dərs keçəcəm? Mən sabah nə tərz dərs keçəcəm? Deməli bu mənə
zəmin yaratdı ki, mən sabah dedim onu, yəni sabah kimi onu hazırlaşım. Bu da nədir? Həm də kurikulum nəticə yönümlü prinsipdə müəllimə. Mən axşamdan hazırlaşıram, icmalıma baxıramsa və artıq orada mənə göstərir ki, bax sən sabah bu dərsi keçəcəksən, buna hazırlıqlı olmalısan. Aydındır mı müəllimə? Bəli. Ay sağ ol. Ay sağ ol. Bəli, qurtardı. Müəllimlər, indi deyin görək. Dərsi dərs vaxtı sadəcə orada işarə qoyun. Dərsi dərs vaxtı öyrənmək yəni keyfiyyətlidirsə, hər zaman biz dərsi elə dərs vaxtı öyrənək. Onsuz da onun videolarını mən sizə göndərəcəm. O mənim borcumdur. Zaten göndərəcəm mən. Bəli. Aydındır? Bəli, bəli. Aha. Yəni mən göndərə bilmirəm axı. Ah, evi yox, problem yoxdur, problem yoxdur. Hamı buradadır. Əla, problem deyil. Müəllimlər, indi gəlin keçəyin testi də birlikdə işləməyə. Mənlə razısınız da, super. Mən onsuz da bunun izahını da, bunun PDF-ini də, qısaldılmış versiyasını da hər şeyi göndərəcəm sizə. Yaxşı, o bir mövzu var. İndi gedəyim sizə. Bir neçə də testləri işləyəcəyik. Buyurun. Müəllimə, birinciyə baxırıq. Bəli, bəli, bilə. Aha. 10 20 saniyədən sonra sualımı istəyəcəm sizdən. Aranızdan təsadüfə bir nəfər seçəcəm ki, o da tənbəl olmayaq deyə. Şəhla İsmayılova, Şəhla müəllimə zəhmət olmasa səsinizi açın. Şəhla müəllimə. Eşidirəm. Aha, buyurun müəllimə, gəlin təhlil eləyək. Birinci sualla başlayın. Deyin görək, A variantı yanlışdır yoxsa doğru? Nəyə görə elə düşünürsünüz? Haydi bakalım müəllimə. Deyə, ümumi orta təhsil səviyyəsi üzrə təlim nəticələri 9-cu sinifi bitirən şagirdin əldə etməli olduğu bilik və bacarıqları özündə ehtiva edir. Ümumi orta, yox. Deyir, ümumi orta təhsil səviyyəsi üzrə təlim nəticələri 9-cu sinifi bitirən şagirdin əldə etməli olduğu bilik və bacarıqları özündə ehtiva edir. Bu doğru fikirdir də. Ümumi orta, yadınıza gəlir təhsil səviyyəsinin sonu üçün təlim nəticəsi dediyi bayaqları. Məsələn, ibtidaini bitirən, 9-u bitirən, 11-i bitirən, bunlar demişdi axı biz. Yadınıza gəlir. Bəli, 9 bitirir axı, o icbari təhsil bitirir. Sinifdən sinifə keçdikdə alt standartla yanaşı məzmun xətti, məzmun da dəyişir. Məzmun xətti dəyişmir, ay müəllimə. Ana deyil, məzmun xətti dəyişmir. Məzmun xətti dəyişmir. Məzmun xətti dəyişmir. Alt standart dəyişir. Əsas standart əsasən dəyişir, amma bu yox. Yaxşı, getdik 3-cü suala. Bax, tənbəli eləməyin, adınızı bilirsin, adını təsadüfən çəkəcəm. Buyurun, 3-cü suala başlayaq. Mən indi zoomdayım. Harada siz? Ben mesaj atmışam axı linki. Hamı yatmışam. Arzu müəllimə oxuyam. Oxuyun müəllimə, bəli, başlayaq. Tədris ilinin sonunda əli olduğu bilik və bacarıqların məcmusu öz əksini harada tapır? A variantı. Təhsil səviyyələri üzrə təlim nəticələrində. Pedagoji prosesin təşkili prinsiplərində. Müəllimə, hansını götürürsünüz? Bax, A variantını niyə götürmürsünüz? Götmüşəm mən. Bəli. Deyə, tədrisinin sonunda şagirdin əldə etməli olduğu bilik və bacarıqların məzmusu öz əksini harada tapır? Tədris ilinin sonunda, düzdür? Fənin siniflər üzrə təlim nəticəsində. Düzgünü yazırsınız, yeni variantı. Mən yazıza gəlirmi sizə dedim nə? Sinifin sonu üçün təlim nəticəsi, dərsin sonu üçün təlim nəticəsi, məzmun xətinin sonu üçün təlim nəticəsi, təhsil səviyyəsinin sonu üçün təlim. Yeni variantı, canım gözüm. Yeni variantı. Bölmə, canım. Yeni variantı. Qutuldu, getdi də. Super. Qəşəng. Mən şəxsən mənə həmişə ən çətin təlim nəticələri gəlirdi, amma sonra baxdım ki, yox, təlim nəticəsi çox rahat dərs səsində.
Yəni o vaxtda təzə Taym kitabı çıxanda da. Amma əslində çox rahat dərsdir. Razısınız? Dərc eləyənə qədərdim müəllim. Bəli. Bir dənə dərc etmək. Çox qalanı yazacaqsınız. Müəllimə, bu ekrana gəlir bu yazılılar, variantlar. Orada oxumaq olmur. O nə eləmək olar ki, o gəlməsin ekrana. Onu o necə gəlir şu ekrana? Mən bir çıxılı bir yazı görürəm. O necə gəlir ki? Yo, ortaya gəlir də müəllimə də o qırağa çəkməlidir. Yəqin nə bilmən. Mən də bilmədim. Ben parmaqla belə çəkəndə gəlir. Aha, yaxşı. Müəllimə, bu yeni kitabdandır. Yeni kitab. Mən Taymın təzəsi çıxmayıb ki, ay müəllimə. Bu onda bu mövzunun adı nə oldu? Təlim tapa bilmirəm ona görə. Təlim nəticəsi. Təzə Taymda 113 kodudur. Onda günlər çəkmişəm sizə. Atacam onu. Səhifə 14-dədir. Məndə səhifə 12-də təzə kitabdır. Bilmiyorum sizdən. Yaxşı yazın görək. Qoyun görək aranızdan bir nəfər seçəcəm. Kimin səsi çıxmırsa onu. İntiqam müəllim. Zəhmət olmasa səsinizi açın. Bəli müəllimə. Müəllimə məndə internet kəşkirdi, gedib gəlir. Ona görə sarız danışa bilməyəcəm bəlkə. Ah, mən o ceyni seçmişəm. Aha, deyilə. Deyiləm siz. Birinci A, məzmun xəttləri üzrə təlim nəticələri, təlim səviyyələri üzrə təlim nəticələri, gündəlik dərsin təlim nəticəsi, fənn sinifləri üzrə təlim nəticələri, bu xeyir. Yəni, yanlışdır. Ceyni, birbaşa ceyni deyil. Təhsil səviyyələri üzrə təlim nəticələri, məzmun xəttləri üzrə təlim nəticələri, fənnin siniflər üzrə təlim nəticələri, bir də gündəlik dərsin təlim nəticəsi. Anne, siz burada hansı? Yəni, bayaq dediniz zaman. Siz burada hansı? Ceyni götürün. Ay, sağ ol. Ceyni, ceyni. Düzgün göstərmiş. Təhsil səviyyələri üzrə təlim nəticələri, məzmun xəttləri üzrə təlim nəticələri, fənnin sinifi üzrə təlim nəticələri, gündəlik dərsində, ay, yaşayım mənim. Bunların içində ən yüksəyi təhsil səviyyəsi üzrə təlim nəticəsidir. Yadınızda saxlayın bunu. Böyükdən kiçik. Aha, aydın oldu. Aha, sonra ciddi o günlə. Aha, ya Allah, buna da baxaq müəllimlər 8. Belə tez işləmək qəşəkdir müzakirə ilə. Ya istəyirsiniz mən özüm izah eləyim başdan ayağa. Ya hərəm bir dəfə Bəxtəş Abbas çağırın. Nə tərk edin? Çağırın, çağırın. Yaxşı, onda həyəcanlı olacaqsınız. Yaxşı. Onda məsuliyyətli olur adam, yuxuya getmir, hə? Elə, bəli. Mən də qoy işləyəydi. Hə, baxın. Mən danışsam, siz çox vaxt pasiv olacaqsınız. Mən nə var ki, ən pis halda bilməsəm cavab kartına baxıb danışacağım, düzdür. Amma o bizə lazımdır, bəyəm. Şo? Bəli. Aha, deməli, müəllimlər. Dərsin təlim nəticəsi. Uyğunluğu müəyyən edin. Gəlin görək kimi seçək. Rasimə müəllimə. Gəlin görək niyə A-nı, niyə C-ni, niyə B-ni seçirik. Buyurun, açın səsinizi. Salam müəllimə. Deməli, salam müəllimə. Birincidə müəllimə, birincidə C yazmışam. Dərsin təlim nəticəsi.
bu dərsin nəticəsi deməli dərsə aid olmalıdır. Ona görə saatın sonunda olmalıdır, dərs saatın sonunda. Ona görə bir əcəbəndə də, yəni akademik saatın sonunda şagirdin əldə etməli bilik bacarıqda. Birinci C. Sonra keçdi ikinci. İkincidə təhsil səviyyələri üzrə təhsil səviyyələri üzrə təlim nəticəsi ikinci dedi. Yəni təhsil səviyyəsi deyirsə ümumi orta təhsil səviyyəsinin sonunda olmalıdır. Təhsil səviyyəsi deyirsə təhsil səviyyəsini götürəcək. İki yədi. Sonra üçüncü də siniflər üzrə təlim nəticəsi. Bu da siniflərə aid olmalıdır. Yəni akademik ilin sonunda. Akademik il yəni deməli sinifin sonunda olmalıdır. Akademik sinif deməkdir. Sinif ilinin sonunda şagirdlərin əldə etməli təlim nəticəsi. Sonra dördüncü də məzmun xətləri üzrə təlim nəticəsi. Bu da adından göründüyü kimi B-də məzmun xətti olduğuna görə elə məzmun xətti də olacaq. Ay sağ ol. Məzmun xətləri üzrə şagirdlər əldə etməli təlim nəticəsi. Ay sağ ol. Allah super. Dərsi hələ bu gün keçmişik. Qəşəng öşü test. Hansı variant oldu? Hansı variant oldu? A. A variant mənim. A. Yaxşı. 10-cu suala baxırsınız. İdraki səviyyə. İdraki səviyyə nədir? Kafa, beyin. Görmürük sualı. Mərməcan, ekranda odur. Bir dənə tıklayın. Ha, oldu. Daxil inteqrasiya. C variantıdır. Va deyir ki, təhsil alanın idraki səviyyəsinin dəyişməsinin təlimi. İdraki səviyyəsi. Yəni, bax, yəni çıxılış ağı idi elə, müəllimə. Çıxılış ağı idi, birinci sinifdə biraz asan keçirdi, sonra böyüyür, beyin inkişaf edir, axı yaş artdıqca. Biraz da çətin keçir, biraz da çətin, biraz da çəkin. Bax, bu onu demək istəyir. O nə idi? O nə üzrə dəyişirdi? Məzmun standartı, yadınızda saxlayın, məzmun standartı. Yavaş-yavaş məzmunun, baxın, bu misli necə başa çözün? Məzmunun standartı, elə bir ki, yavaş-yavaş standartlar dəyişir ölçülərdə. Azca paltar alırıq, beləcə vaxtda çıxılı köynəklər giyinirik. Biraz böyüyür, biraz böyük köynəklər giyinmirikmi? Bax, məzmun standartı o deyil, beləcə vaxtda sənə beləcə tapşırıqlar verəcəm. Biraz böyüdükcə sənə tapşırıqları da böyüdəcəm. Aydındır, müəllimlər? Belə daha yadda qalar da, məzmun standartı, idraki səviyyəni dəyişir. Yəni, sənin başın böyüyürsə, deməli sənə verəcək misallar da böyüyəcək. Məzmun standartı bu deməkdir. Yəni, artıq sənin standartlarını dəyişəcək. 12-yə baxaq. Sundu keçəcək. Aha, yazın müəllimlər baxaq. Hələ mənə də lazımdır. Hər kəs yazdı mı? Xatirə Əliyeva. Xatirə müəllimə zəhmət olmasa səsinizi açın. Xatirə müəllimə. Bəli. Aha, zəhmət olmasa. Deyin görək müəllimə, nə düşündük? Edim, məzmun xətti as standart, as standart. Mən elə oxudum, as standartı tapan kimi tez elə A variantını götürdüm. Təlimdə interaktivliyi təmin edir, as standartdır. Bir də baxdım ki, axırda fənnin məzmununun əsas istiqamətini müəyyənləşdirir. Yox, baxsan, məzmunun davamlı inkişafını təmin edir. Bu da as standartdır, ona görə götürdüm A bəndə. 12-də A variantı. Məlumə, bir, bəli, deyil. Fənin məzmun əsas istiqamətini müəyyənləşdirir. Bəli, məzmun xətti. Düzdür. Bir də D, dadaş. Ki də, əsas standart, kiyə baba yazır. Məzmun xətti üzrə görəcək fəaliyyətin istiqamətidir. Bəli, əsas standart. Sonra 3-də A, təlimdə inteqrativ. Bayaqlar dedim, az standartın funksiyaları. Sonra məzmunun davamlı inkişafını təmin edir. Bəli, C variantı. Qutardı, getdi. Qəşək, maşallah qəşək işlədi. Yaxşı, yalan doğru cədvəli. Öyrətmişdim yadınıza gəlir, yalan doğru cədvəli. Mənim burada A oldu, nə oldu? Məlumə A. A.
ad a uyğunluğu deyirdim mən orada sizə. Ramal ver onu. Zərtəyə qoy bunu. Axtar ağadaptır qoy. Orada olurlar bunlar. Yazın görək. Yazın zəhmət olmasa. Yazın görək. İnşallah müəllimlər bizim bir dənə də mart qrupumuz açılacaq. Şu mart qrupunda sizi bir dəfə də təkrara çağıracağam, daha da qəşəng öyrənəcəksiniz. Aprel qrupu açılanda aprel qrupundan da qoşacağam, bir dəfə də elə gedəcəksiniz. Nə bilim may qrupunda may bir dəfə də sürət qrupu açılacaq. Allah razı olsun. Çox sağ olun. Müəllim var. İnşallah şu onda deyəcəksiniz ki, "A, müəllimə biz nələr öyrəndik." Yazın görək. Məlumlar, ola bilər ki, bax, bu cədvəllərdə uyğunsuzluq olar. Uyğunsuzluq deyəndə yalandan minus götürür. Yalandan minus götürür, doğrudan minus. Nə olur? Elvira müəllimə zəhmət olmasa səsinizi açın. Elvira müəllimə. Axşamınız xeyir müəllimə. Hər vaxtınız xeyir olsun. Müəllimə zəhmət olmasa deyin görək niyə, hansı variantı niyə seçdiniz? Müəllimə bu cədvəldə yəni uyğunluğu deyəndə səhvləri götürməliyik də. Yox, uyğunluğu deyəndə müəllimə doğrudan plus götürürlər. Yalandan minus götürür. Uyğunsuzluq olsaydı doğrunun cədvəlindən minus, yalandan plus götürürlərdi. Yaxşı müəllimə? İndi deyin görək, nə ilə seçmişəm? Mən summativ qiymətləndirmə sualları hazırlayarkən məzmun standartlarda tələb olunan bilik və bacarıqlar reallaşdırılmalıdır. Mən bunu düz başa düşürəm. Bax, müəllimə, gəl baxaq, hardan başlayırsınız? Gəlin birdən başlayaq da. Mürəkkəb bacarıqların formalaşdırılmasını təmin etmək üçün dəyişilə bilər. Xeyr, dəyişmir. Müəllimə, bizim lazımdır yani. Doğrudan plus götürək. Harada bir var, tulluyun getsin. Summativ qiymətləndirmə sualları hazırlayarkən məzmun standartında tələb olunan bilik və bacarıqlar reallaşdırılmalıdır. Bəli, bir də biz summativi hazırlayanda müəllimə 3, 2, 1, bax bu əsas standarta uyğun hazırlayırıq. Alt standarta uyğun yox. Əsas standart məzmun təhdüzlə formalaşdırılacaq biliklərin istiqamətini müəyyən edir. Sizcə? Hə? Bu düzgün fikirdir? Doğru fikirdir, mi? Doğrudur, amma yanlışa yazılıb da. Yəni, doğrudur, yanlışdır. Mən sizdən onu soruşuram. Doğrudur. Variantımız da doğrudur, müəllimə. Müəllimə, bizə lazımdır. Yox, yalandır bu. Ay, müəllimə, əsas standart, biliklərin istiqamətini müəyyən edən alt standartdır. İstiqamətini, strategiyasını, yolu, o alt standart. Bu deyil ki. Üfüqi inteqrasiya müxtəlif məzmun xətləri arasında əlaqəni təmin edə bilər. Bəli, üfüqi inteqrasiya eləyir də. Yəni, bax, məsələn, suallar verə bilirik. Bizə lazım doğrudan plus götürək, müəllimə. Doğrudan plus götürək, yalandan minus götürək. Cavab A variantı. Aydındır. Başa çıxıyorsun, müəllimə, bu testi necə işləyirlər? Birinci təhlil eləyirsən, ondan sonra doğrudan plus, yalandan minus. Amma uyğunluq dediyinə görə. Yaxşı? Oldu, müəllimə, təşəkkür. Buyurun, müəllimə. Aha. Hələ təzə dərsi bugün keçmişik, ona görə hələ sizdən işim yoxdur. Amma bunları xahiş edirəm, birə-bir işləyin. Çünki biz gələn dərsə, bizə söz vermişdim, hər dörd dərsin sonunda təkrarınız olacaq. Yazın görək.
Aha, yazdık mı? Aha, aha. Baxaq, baxaq müəllimə. Kəmalə müəlliməz, Kəmalə Sadıqova. Zəhmət olmasa deyin görək. Niyə 20-də anı seçdi? Kəmalə müəllimə. Zəhmət olmasa. Bəli, müəllimə. Sinifdən sinifə keçərkən öyrənilən obyektlər arasında əlaqə saxlanılmaqla məzmun xətti daha da genişlənir və dərinləşir. Bu səhvdir. Çünki məzmun xətti dəyişmir. Ona görə bu doğru deyil. Yəni biz uyğunsuzluğu seçməliyik. Burada bu doğru olanca sinifdən sinifə keçərkən öyrənən obyektlər arasında əlaqə saxlanmaqla məzmun xətti daha da genişlənir. Niyə müəllimə dərinləşir düz deyir də? Demir ki, deyir, dərinləşir canım gözüm. Bax, birinci sinifdə uşaqlara ədəd əmərlərdən çıxılı-çıxılı toplama öyrədirsiniz. Amma ikinci sinifdə dərinləşir. Demir ki, dəyişir. Siz biraz ədəd əmərin çətinliyi... Hə, bax, deyiləm, mən dəyişir, mən öz səhvladım, düzdür. Dəyişmir, aha, sonra? Aha, fənlər arası inteqrasiya şagirdlərdə bilik və bacarıqları daha məqsəd yönlü şəkildə formalaşdırmaq üçün dərs zamanı bir neçə fənni əlaqələndirməyə xidmət edir. Doğru. Fənərasin şagirdlərdə bilik və bacarıqlar daha məqsəd yönlü şəkildə. Məlumə. Daha məqsəd yönlü şəkildə. Bax, qulağa. Deyir ki, fənərasin şagirdlərdə bilik və bacarıqlar daha məqsəd yönlü şəkildə. Uyğunsuzluğu deyirik, Məlumacan. Burada bizə, qulağa atını. Burada bizə uyğunsuzluğu deyir. Bax, burada bir problem var idi, biz onu düz götürmədik. Bizə uşu burdan alındı. Yox, yox, yox. Gözlüyün bir dəqiqə nə olar? Gözlüyün gör nə deyəcəm. Deyir ki, sinifdən sinifə keçən öyrənən obyektlər arasında əlaqə saxlanılmaq məzmun xətti daha da genişlənir və dərinləşir. Daha da dərinləşir. Bu doğru fikirdir. Bu əsas standart deyil, müəllimə. Bizə bu əsas standartdır. Aysa, bu məzmun xətti deyil. Müəllimə düz deyirdi. Bu səhv fikirdir. Bu əsas standarta aiddir. Bu səhvdir. Sonra bax, bizə deyək, bax, bizə deyir ki, uyğunsuzluğu götür. Bu səhv fikirdir. Fənərasin deyək, bu düzdür. Bir neçə fənn, bu düzdür. Bax, müəllimə, bu düzdür. Sonra, standartla əsaslanan dərsin məqsədi aydın dəqiq alçatan olmalıdır. Sizcə məqsəd olmalıdır, yoxsa yox? Hə? Olmalıdır, düzdür, olmalıdır, bəli. Olmalıdır, əsas standart, fəaliyyətin istiqaməti, xeyr, fəaliyyətin istiqamətini müəyyən edən alt standartdır. Mənimlər, uyğunsuzluq sözü varsa, artıq doğrudan minus götürülür. Minus götürürsün, yalandan minus. Başa çıxdın mı? Yanlışları götürürsün. Bəli, elə bil tərsini götürürsün, doğrudan minus. Amma burada dərinləşən o şeydir, əsas standart idi. Biz orada diqqətli olmalıydıq. Bax, onu səhv eləmişdik. A bəyəndidir, mənimlə, A bəyəndidir. Bəli, uyğunsuzluq bu sözü var idi. 23. Əsas standartda dərinləşir, yəni məzmun xətti dəyişmiş, bayaq özümüz də demişik. Aha.
Geçeyim mi? Gel aramızdan bir nefer seçeyim. Müəllimlər, buradayıq. Bəli, müəllimə. Buradayıq, müəllimə. Kim desin mənə? Əhmədova Arifə. Əhmədova Arifə. Arifə müəllimə. Zəhmət olmasa yerinə qoyun. Arifə müəllimə. 23-ü deyin, zəhmət olmasa. Bəli. Birinə. Dörd. Birinə iki. Niye? Niye de mene? Mene. İşitirin. Ben özümü izah edirim. Mene, burada bilirsiniz ne baş verir? Deyir, uyğunluğu məyənirəm. Fəlanası inteqrasiya şagirdin dərs zamanı əldə etdiyi bilik və bacarığı gündəlik həyatı ilə əlaqələndirmək xeyir, bu fən üstüdür. Harada bir var, onu götürməyin. Yaxşı. Fəlanası inteqrasiya təlim üsullarının düzgün seçilməsini təmin edir. Düz mü deyir bu? Yalan söhbətdir. Tamam, müəllimlər? Bu yalan söhbətdir. Fənanası inteqrasiya müxtəlif siniflərdə bir fənni mövzular arasında əlaqəni təmin edir. Xeyr, bir fənnin olan fən daxilidir. Bu səhv fikirdir. Fənanası inteqrasiya hər hansı bir fən üzrə anlayış, bilik və bacarıqları əlaqələndirir. Hər hansı bir fən yox, hər hansı iki fən üzrədir orada. Deməli, doğrudan plus götürməliydim, yalandan minus. Amma mənim doğruda plusum yoxdur. Ona görə də kodumuz 3-4 olur. Aydın oldu, B variantı. Yoxdur da doğruda plus. Nəyə deyəcəm? Yoxdur da. Sonra. 24-cü sual yazın. Müəllimə, onu zəhmət olmasa bir də izah edin. Onda doğruda variantımız yoxdursa, yanlışın hər iki variantını götürürüm. Bəli. Yoxumdursa yoxdur da. Qutardı, getdi. Məcbur deyir ki, hamısını götürün. Mənim, əgər yanlışdakı variantlar düzdürsə ikisini də götürürük də. Bəlkə biri səhv olsa götürməyəcək. Olsaydı ki. İki də yanlışdır. Mənim, ona görə. Mənim, bu da yanlış idi, bu da yanlış idi. Ona görə bunu da götürürük, bunu da götürürük. Yox, biri plus olsaydı, biri minus olsaydı, onu da bizəcəyini götürəcəyik. Aha, o fikrim o idi bəli. Mən də o bilməz. Mənimə nə verdiniz? 24-ü daha doğrusu. Bizə dəqiqə səbirli olun. 24. Sualı biraz yukarı çəkim. Çəkdim mənimə, çəkdim. Baxın, sağ tərəfdədir. Biraz sol tərəfi eləyib böyütmək olar. Mənimə getmir sola. Elə bir yol pulu verir. Getmir. Bitti. Könül ağaya bak. Könül müəllimə, zəhmət olmasa deyin. Müəllimə, burada əgər elə məzmunun davamlı inkişafından gedirsə söhbət, deməli ki, alt standartın funksiyalarıdır. Çünki alt standartın funksiyalarından biri də təlim məzmunun davamlı inkişafını təmin edilməsidir. Qarşı, davamlı inkişafımızın təmin edir, etibarlı zəmin yaradır. İndi burada nə götürdünüz mənimə? Biz burada A variantın, alt standartın funksiyaları. Deyir, fən daxili və inteqrasiya təlim strategiyada ay, sağ olun, bəli, ay, yaşayın. Super, qəşəng mənimə, qəşəng. 25-ə baxaq. Hələ siz dərsi bir dəfə də oxuyun, bir dəfə də izaha qulaq assaz. Vabşi super yazacaqsınız bu sınağı. İndi sizə gələn dərsə sınaq da hazırlayacağım. Hüquq fəlsifələrin sınağını işləmiş düzələ time-la. Həm əlimlər? Bəli. Problemimiz çıxmazdı çox da ilə. 60 sualda. İki də yaxşı yazdım onu. Maşallah, qəşək. Dərsə dərsə. Bircə dənə səhv. 60 sualdan bircə dənə səhv elədim. Ay, maşallah, yaxşıdır. Onu da eləməsəz daha yaxşı olardı. Müəllimə, mən təfəkkürü oxudum. Bilmirəm, yuxuda oxumuşam, həyatda oxumuşam. Ancaq təfəkkür, məntiqi, təniqi. Müəllimə, haycam, mən o gün YouTube-da keçmişəm. Yuxuda da öyrüdü, həqiqət dəydi. Verbal, geri verbal. Baxıram ki, bəs biz bunu harada keçmişik? Mən keçmişəm də o gün YouTube-da.
Yarış kuruş eləmişəm. Əlavədə çizmişəm müəllimə. Yazıq sanırız. Nə qədər link atırım gəlir sizdə. Elvira, Elvira müəllimə. İştirəm müəllimə. Müəllimə zəhmət olmasa deyin görək. Mənim, məncə bu yer variantı kimi götürdüm. Fən üzrə sinifin sonunda şagirdin əldə etməli olduğu bilik və bacarıqlardır. Qiymətləndirmə meyarları düşündüm. Nə, qiymətləndirmə meyarını düşünürsünüz cavab olaraq, mənim? Hı-hı, bəli. Yox, sən yenə onu deyirsən. Fən üzrə sinifin sonunda şagirdin əldə etməli. Yox, fən üzrə sinifin sonunda. Mənim, sinifin sonu üçün təlim nəticəsi deyilmi? Ümumi təhsil səviyyəsi yox. Fənin siniflər üzrə təlim nəticəsi cücə variantı. Cücə deyil mi müəllimlər? C variantı. Mən sizə doğru bir nə demişəm də sinifin sonu üçün, dərsin sonu üçün o öbürünü özünüz tapasınız da bax. Fənin siniflər üzrə təlim nəticəsi. Görürsünüzmü? Yəni mənim dediyim doğrudur budur ki, sinifin sonu üçün təlim nəticəsi də qutardı getdi. Yəni birinci sinifi qutardın, birinci sinifdə nə keçimsən imtahan ver. İkinci qutardın, ikincidə nə keçimsən imtahan ver. Aydın oldu müəllimlər? Yaz. Aydındır müəllimlər. Mənim əzizlərim, gələn dərsə inşallah bütün bu günə qədər çəkdiyimizin hamısını birə-bir soruşacağam. Səsləri açmayan müəllimlər mənim nəzərimdədirlər. Sual cavab eləyəcəm onları da. Sonra canım sizə desin. Mən heç kimsə sual vermir sizə siz. Hansı, kimsiz müəllimə? Adınızı deyin. Müşfiqə müəllimə. Hansı müəllimə? Müəllimə kim? Müşfiqə müəllimə. Müşfiqə müəllimə. Əl qaldırmamısınız axı. Mən orada əl qaldıranam. Həm yox, həmişə qaldırıram. Nədən seçə bilmirsiniz? Yaxşı müəllim, onda öz adınızı yazın. Orada Müşfiqə yazılmır axı adlara. Adınızı yazın daxil olun dərsə. Yaxşı müəllim? Hə, ola bilər. Telefonda hə, ya olsun. Hə. Ola bilər. Müəllim, bir də görsə orada vır vır. Müəllimə yazır. Hashtag nəfərdən neçəsi görsün. Hə, orada ad yazın, qoşulun, mən görüm də adları. Yaxşı müəllim? Bəzən orada nə bilim, W, nəsə yazır, onu çağırıram, heç kim cavab vermir. Siz də bilmirsiniz axı adınızı oraya yazın, o yazılıb. Siz orada evdə şoklanır deyin ki, siz o proqramda öz adlarınızı yazın. Baxın, məsələn, burada Y yazılıb. Mən kim, nə bilim, Y kimdir? Bax, sadədə Y yazılıb. Deyirəm, ay Y, Y da açmır səsini. Başa düşdünüz mü müəllimə? Öz adınızı yazan da məndən nömrə deyil, nəticəsində nömrə deyil. Hə, bax nömrə qeyd edən müəllimlər, nə olar adınızı yazın. Mən çağırıram, müəllim özü də çaşır, bilmir mən kimi çağırdım. Yaxşımı? Sağ olun müəllimə. Yaxşı. İnşallah ki, sağ olun, sağ olun. Gedin dincəlin. İnşallah, sağ olun müəllimə. Mənim o biri bax nəzəriyyə keçirəm. Kim istəyir gəlsin, boşdursa gəlin. Nəzəriyyə işləyir orada. Nədən keçirsiniz mənimə? Nəzəriyyədir. Karol Dweck-dən sonra nə gəlirdi? Bax onu keçməliyəm, səhv etmirəmsə. Mənim heç bu linkdir.